Cəlilabadda bu günə kimi 125 təhsil müəssisəsi, 20 bağça dezinfeksiya olunub. Hazırda rayonda ictimai yerlər, yaşayış binaları və məscidlərin dezinfeksiya olunması davam etdirilir. Küçələr, avtomobillər də xüsusi qaydada dezinfeksiya olunur. Rayon icra hakimiyyətinin dəstəyi ilə ayrılmış 3 avtomobil hər gün axşam saatlarında küçələrin xüsusi maddələrdə yuyulmasını təmin edəcək. Ümumilikdə, rayonda dezinfeksiya işlərinə Gigiyena və Epidemiologiya Mərkəzi və Dezinfeksiya Stansiyasının 20-yə yaxın əməkdaşı cəlb olunub. Bütün dünya dövlətlərində olduğu kimi də Azərbaycan Respublikasında da möhtərəm cənab prezidentimizin xüsusi tapşırıq və göstərişinə əsasən koronavirusa qarşı mübarizə tədbirləri daha ciddi və sərt şəkildə davam etdirilir. Belə ki, koronavirusa qarşı mübarizə tədbirləri çərçivəsində evdə qal, sağlam ol devizi altında insanlarla marifləndirmək işi aparılır və bütün bunlar bu günlərdə öz müsbət nəticələrini verməkdədir. Biz əminik ki, möhtərəm prezidentimiz rəhbərliyi altında biz Azərbaycan xalqı kimi cəllabatlar da bu işin öhdəsindən çox uğurla və sağlam şəkildə gələcək. Rayon Mərkəzi Xəstəxanasında əks epidemik tədbirlərin dayanıqlı həyata keçirilməsindən ötəri xüsusi dayaq məntəqəsi yaradılıb. Əraziyə daxil olan təcili tibbi yardım avtomobilləri giriş və çıxış zamanı dezinfeksiya edilir.